Bir dənə mən neçə vələrdən masalıların necə başçısının qabında olmuşam. Mən söhüb laqayı söhüşlərdən çıxarıb çölə. Cənab prezidentimiz Ulu Heydər əlimizin davamlısı. Təzə icra başçısı göndərim Masallıya. Masallı sakini Hüseynov Əziz rayona yeni təyin olunan icra başçısının fəaliyyətindən narazıdır. Üçüncü qrup əlili olan Masallı sakinin sözlərinə görə hazırda o işsizlikdən əziyyət çəkir. Bununla yanaşı həm də evsizdir. Əziz Hüseynov problemləri ilə əlaqədar olaraq icra başçısının qəbulunda olduğunu deyir. Şikayətçi iddia edir ki, icra başçısı onu söyərək qəbulundan qovub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən hal-hazırda üzümü tuturam dövlət işçilərinə. 10-cu ildir evim yox, eşiyim yox. 110 manat pensiyalım, 3-cü qrup xəstəyəm. Yoldaşım xəstədir, özüm xəstəyəm. 2 yaşlı uşağım var. Biri məktəbə yola salıram, birini yola sala bilmirəm. İmkanım yoxdur. Evim yoxdur, eşiyim yoxdur. 10 ildir çöllərdəyəm. Onun bunun qapısını qalıram. Aya 130 manat, 120 manat pul verirəm. Hal-hazırda toylarda işləyirəm. Bir gün toy var, bir gün yoxdur. Heç yerdə işləmirəm. 10 manat toydan pul alıram. Neçə gündür, bir 20 günə yaxındır, 25 günə yaxındır toy yoxdur. Dolanışığım yoxdur. Xahiş edirəm dövlət işçilərlə, verilişdə oturanlardan. Cənab prezidentimiz başda olmaqdan. Mənə köməklik edəsiniz. Bir dənə mən neçə vələrdən masalıların necə başçısının qabında olmuşam. Mən söhüb laqayı söhüşlərdən çıxarıb çölə. Cənab prezidentimiz Ulu Heydər əlimizin davamlısı. Təzə icra başçısı göndərim Masallıya. Mən söhüdü zaldan qovdu çölə. Ev istərdim, kömək istərdim. Xahiş edirəm sizdən, üzümü tutun dövbək sizdən. Mənə görə yox, 2 yaşlı balama görə mənə kömək edəsiniz. Evim yox, eşiyim yox, sağ olun.